tutaq ki, tokar işləyir. Bəli. Söhbət işdə salt qəzalarının dediyi çilingər, çilingər işləyir. İki barmağı kəsildi. İki barmağı tirməyə görə heç yerdə 50 dərəcəsi verilmir. Çünki onun həyat fəaliyyəti nisbətən məhdudlaşır. Amma onun əmək funksiyasını və sosial funksiyaları yerinə yetirmək mümkündür. Çünki iki barmaq olmayan istənilən adam tutma funksiyası var. Təsəvvür, iki barmaq yox. Bu üç barmağını tutar. Misal üçün deyil. Amma istehsalatda yerinə yetirdiyinə görə bunun öz günahı deyil və xəstəlik də bunun günahı deyildir. Və eyni zamanda onun müəssisəsi ki, institusiyonun təhlükəsizliyini qorumalıydı, əmək təhlükəsizliyini. Onu qorumadığına görə, tutaq ki, iki barmağının itirilməsinə görə, məsələn 10% peşə əmək funksiyasını itiribsə, 10% əmək haqqının 10%-i bunun pensiya aldı almadı, buna əlavə sayılacaqdır.